Separatçıların keçmiş müdafiə naziri Cəlal Arutunyan ilə Ermənistanın sabiq müdafiə naziri David Tonoyan arasında baş vermiş qalmaqalın təfərrüatları məlum olub. Publikaz xəbər verir ki, bu barədə Mediaport Telegram kanalı öz mənbələrinə istinadən məlumat yayıb. Bildirilir ki, Cəlal Arutunyan Azərbaycan ordusunun dəqiq zərbələri ilə məhv edilməmişdən əvvəl onunla David Tonoyan arasında mübahisə düşüb. Mübahisəyə səbəb Yordaniyadan gətirilən hava hücumundan müdafiə sistemlərinin istifadə edilməməsi olub. Həmin qurğuların bir çoxu istifadəyə yararsız olduğundan tərəflər arasında mübahisələr qızışıb. Mübahisə zamanı Cəlal Arutunyan müharibə bitdikdən sonra susmayacağını, Cənub cəbhəsindəki hava məkanının tamamilə müdafiəsiz hala gəldiyinə görə günahkar olan insanların adlarını açıqlayacağını deyib. Üstəlik, məlum partlayışdan bir gün əvvəl Cəlal Arutunyan, Arayik Arutunyanın təcili Şuşa ətrafında müdafiə istehkamlarının inşasına başlamağa çağırıb. Çünki qarşı tərəf bu istiqamətdə yeni qüvvələr toplayırmış və bu səbəbdən keçmiş nazir əlavə ehtiyat qüvvələri və top tədarükünə başlamağa ehtiyac olduğunu bildirib deyə Mediaport Telegram kanalı yazıb. Cəlal Arutunyanın yaxınları iddia edirlər ki, onun hərəkət istiqaməti ilə bağlı məlumat qəsdən sızdırılıb. Bunun nəticəsində Azərbaycan Silahlı Qüvvələri nazirin yerini asanlıqla müəyyən edə bilib. Xatırladaq ki, Cəlal Arutunyan oktyabrın 27-sində Azərbaycan ordusu tərəfindən məhv edilib. Ermənistan tərəfi hələ də onun ölmədiyini iddia edir.